İkı xəbər kanalımıza xoş gəlmisiniz. Erməni və landallara kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib, müzakirələr bölməsində böyük hərflərlə Qaraqabax Azərbaycandır yazmağınızı xahiş edirik. Öncdən hər kəsə təşəkkürlər. Ukrayna hakimiyyəti Donbasdakı təmas xəttinə 120 min hərbiçi yerləşdirib. Ponomusiyanın BMT-dəki daimi nümayəndəsi Vasilni Bentsiya BMT təhlükəsiz şurasının Ukrayna ətrafındakı vəziyyətə həsr olunmuş iclasında bildirib. Rusiya rəsmisi Qərbi Ukraynanı silahlandırmaqla günahlandırıb. Rusiyanın Ukraynaya gözlənən işğal ətrafında əsasız panikaya səbəb olan Qərbli həmkarlarımız həyəssizcasına ölkəni silahlandırır, ora təlimatçılar göndərir və faktiki olaraq təmas xəttinə 120 min hərbiçi yerləşdirilmiş Ukraynalıların silahlı təxribatlara sövq edirdilər. Son həftə sonu Ukrayna hərbiçiləri Luqansk Xalq Respublikası və Donetsk Xalq Respublikasında yaşayaş məntəqələrini bombalamaga başlayıblar. Həmin ərazilərə 1600-ə qədər mermi atılıb. Dinc sakinlər həlak olub. Sərhəd yaxınlığındakı Rus birləşmələri də atəşə məruz qalıb deyə Debensiya qeyd edib.